buyur. Namiq müəllim başda olmaqla müsirlə heyətini salamlayıram, ansamblımızı salamlayıram. Buradan Füzulilərə salamlarımı göndərirəm, Beyli qanunlar salamlar göndərirəm və mənə dəstək olan hər bir kez. Mənə... Təşəkkür edirsən. Təşəkkür edirəm. Nə deyib edəsən? Naxçıvanı. Bir səndə iki Naxçıvanı var. Biri var Seyyar üstündə köhnə Naxçıvanı, bir də var Mahar üstündə. Ağarmay saçları Nasipəri xanım oxuyordu, onu, Azafının şeirlərini olan, onu if edəsən. Oxumağın da var. Xeyr. Hələ lağa aşıqsan, ha? Kesit dövründə gələcəkdə inşallah oxuyarsan sən də. Yaxşı, olurlar. Tom Beyləqanlı, Naxçıvanı if elədin, inşallah gələcəkdə daha da gözəl if edərsən, uğur arzu edirəm sənə.